yani ile görüşe söhbətimiz eləyə, problem yoxdur. Şişsənsə gəl Bakıya. Bu Nicat Paşayevdir. O bir neçə ildir 10 saylı yol tikinti idarəsində çalışır. Vəzifə pillələrində TikTokdakı sürətlə irəliləməsə də, ehtimal olunur ki, yaxın gələcəkdə Azərəfta yolda onun da kabineti olacaq. Çünki atası Mübariz Paşayev, Azərəfta yolun sədri Salih Məmmədovla dostu. Əslində yalnız dost deyil, Mübariz Paşayev oğlunun çalışdığı 10 saylı yol tikinti idarəsinin bəyisidir. Amma burada yalnız onun oğlu Nicat, TikTok'un ünlü Nikosu çalışmır. Qardaşı, qardaşının oğlu Zaur, yaxın qohumu Elmidar da çalışır. Soruşsaq, deyərlər ki, onların hər biri Lökbatan Ələt yollarının 21-ci yüzyıl standartlarına cavab verməsi üçün gecə-gündüz tər tökürlər. Lakin necə tər tökürlərsə, yollar Nicat Paşayev göbək rəqsi oynayanda əylən fəqərə sütunu kimi əyri yürüdür. Özəlliklə məhəllə içi yollar. Çünki əsas magistral yollardan dövlət rəsmiləri tez-tez keçirlər. Magistral yolların kələ kötürləşməsi Mübariz Paşayevin kürsüdən kəlləməyallaq olmasına səbəb olar. O kəlləməyallaq olsa, Gülbalası Nicat, pardon, Niko, necə çırtma çalıb oynayar? Sosial şəbəkələrdə hansı həvəslə burcudub pul yığar? Qara cəmatın isə yolları kanalizasiya, yağış suları ilə dolsa nə olacaq? Ölkədə o qədər elə yol var ki. İnsan və Niko çox ünlüdür. Onun saç düzümü, dərin məzmunlu çıxışları, rəqsi özünə taylar tərəfindən yüksək emosionallıqla qarşılanır. Saçımı görsən də və? Görə videolarıma bax. Səfiş sənin var, ha? Bildiyin? Aldığımız bilgiyə görə, indi o bir neçə həftə öncə qüvvəyə minən korrupsiyaya qarşı mübarizə üzrə fəaliyyət planı haqqında çıxışa hazırlaşır. Bir gənc, perspektivli məmur kimi onun korrupsiya haqqında fikirləri heç şübhəsiz sosial şəbəkələrdə rekord qıracaq. Səbirsizliklə gözləyirik. Mən bir dənə belə göz vururam. Bir dənə belə göz vursam, sən öcə yerində olmazsan da, öcə ağızın suyu axar. Bu üç. Hələ gələ, hələ gələ, sənə gələ.